4 məhzəb var da, 4 məhzəb, yəni biz indi məhzəblə getməliyik, yoxsa yox, məsələ incəlib. Bax, deyir ki, bu 4 məhzəb var və haqdır. Nəyə görə bəzən məhzəbi öyrənilir? Çünki məhzəb məsələləri çox vaxtı racih olur. Yəni o vaxtı ki, o məsələlər ki, onların üzərində 4 imam ittifak edir, o məsələlər əksər hallarda racih olur. Racih məsələ, haqqa daha yaxın olur. Bu 4 məhzəb, Hənəfi məhzəbi, Məliki məhzəbi, Şafi məhzəbi, Hənbəli məhzəbi. Bu məhzəblər, yəni fiqh elmində olan bir tariqadır, yol. Sadəcə olaraq insanların yanaşması fərqlidir. Necə? Bəziləri məhzəbi şişirdi. Bəziləri məhzəbi, laf heç deyir ki, ona ehtiyac yox. Bəziləri də orta yol tutub bu məsələdə. Bax, ona görə hətta İslam alimlərindən bu mövqeydə olanlar var. Elələr var, məhzəbi yaxına buraxmayın. Elə sifatik yox, məhzəblə getməlidir, yalnız. İslam alimlərindən söhbət edir. Əhlüsünnə və cəmaə alimlərindən söhbət edir. Eləsi də var ki, deyir ki, yox, məsələdə orta mövqə tutmaq lazımdır. Məhzəb əslində kimə lazımdır, qardaşlar? Sıravi cəmaata məhzəb lazım deyil. Məhzəb ancaq elm tələbəsinə lazımdır. Elm tələbəsinə nəyə görə lazımdır məhzəb? Elm tələbəsi məzhəbsiz fiqh elmini öyrənəndə onda fiqh elmi olur folda, qarışıq. Bilmir kimin rəyi necədir, kimin usulu necədir, kim necə yaşanışır məsələyə, kim necə. Aydınmı? Amma elm tələbəsi bir məzhəblə götürür, istəyir Hənəfi məzhəb olsun, istəyir Maliki məzhəb olsun, istəyir Şafi məzhəb olsun, istəyir Hənbəli məzhəb. Hər hansı bir məzhəblə götürür müəyyən kitabları, o məzhəbin usulunu öyrənir fiqh elmini öyrənmək üçün. Ona görə alimlər deyir ki, problem məzhəbi öyrənməkdə yox, məzhəbi sənə kim öyrədəcək ondan? Nəyə görə? Əgər sənə məzhəbi keçən insan təəssüb keçdirsə, ondan öyrənməlidir. Çünki o sənə təəssüb keçliyə salacaq. Əgər məzhəbi öyrənən kəs təəssüb keç deyilsə, sənə o məzhəbin usulunu öyrədirsə, onda əlhamdül öyrən ondan. Necə ki, bizə Şeyx Albani mərkəzində Şafi məzhəbini keçiblər. Şafi məhzəbini keçmişik biz orada. Əlhamdülillah. Amma təəssüb keçlik olmaz. Bax, təəssüb keçlik eləyənlərə o 4 imamın 4-dən də rəhdiyə var. Misal ki, Əbu Hanifə Rahimullah deyir ki, deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm sözünə, sahabələrin sözünə gəldikdə gözümüzün üstünə, başımızın üstünə olsun. Amma tabiinlərin sözünə gəldikdə, onlar da kişidir, biz də kişiyik. Yəni onların da sözü götürülə atıla bilər, bizim də sözümüz götürülə atıla bilər. Amma elə insanlar var ki, onlar məzhəb deyirlər, məzhəbdən qırağa çıxmırlar. Və ancaq məhzəb mənim alimimə dediydi. Burada açıq-aşkar nas var, dəlil var. Qayda var ki, lə ibrətə bil iştihad mə'an nas. Nasla bərabər, nas nə deməkdir? Nas sözünün iki mənası ola bilər. Birinci, açıq-aşkar dəlil deməkdir. Misal üçün, hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yanına rahd gəldi. Allah Rasulü 9-u ilə görüşdü. Biri ilə görüşmədi. 9-u deyəndə 5 başa düşdün sən. Bu 9 sözü nasdır? Aydınmı? Və yaxud da biri ilə görüşmədi. Biri ilə görüşmədi deyəndə 4 başa düşdün sən. 5 başa düşmədi. 1 başa düşdün. Bu nasdır? Yaxşı, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Huzeyfəyə münafiqlərin adını öyrətmişdi. Huzeyfə deyəndə Ömər radiyallahu anh başa düşdün. Bu nasdır? Yəni açıq-aşkardır. İkinci ehtimal yoxdur burada. Elə hədislər var ki, onlarda nas var, ikinci ehtimal yoxdur, amma deyir, imamın, məhzəbin. Bu nədir? Bu elə İbn Qeyyim Rahimullahın dediyi o sözdür ki, min abtalil avdiyyətil batil əl-ğulu fil afadil. Min abtalil avdiyyətil batil əl-ğulu fil afadil. Deyib, batil vadilərinin ən pisi, ən abtalı fəzilətli insanlar haqqında ğulu verəməkdir. Hansı ki, şirk də oradan meydana gəldi. Eləyəm? Bax, o vaxtı sahabə ayə nazil olanda, o ayədə bax nə deyir ki, ayə nazil olur ki, ittəxazu əhbərahum, ruhbənəhum, ərbəbə min dunilə. Deyir ki, onlar öz rahiblərini, keşişlərini deyir, Allahdan qeyri rəblər götürüblər. O sahabə də nəsranilikdən gələn sahabə olur. Deyir ki, ya Rasulullah, mən nəsranilikdə olmuşam, amma biz
keşişlerimizi özümüze rəb götürməmişik. Bu ayə nəyə görə nazil olur? Ki, bəncə maraqlı növcudur bu. Bu ayə. Deyir, yox, deyir, siz onların halal etdiklərini halal edirdiniz mi? Deyir, bəli. Deyir, onların haram etdiklərini haram edirdiniz mi? Deyir, bəli. Deyir, bu onları rəb götürmək. Ona görə bu iki gündə sən yalnız məzhəbimdirsən. Məzhəbim nəyi haramlayıb haramlayıram? Nəyi halallayıb haramlayıram? İttəxəzu əhbərahım, əhbənahım, ərbəbə min dönülə. Həmin ayəyə girsən. Aydındır. Ona görə biz deyirik ki, kim fiqh elmini öyrənmək istəyirsə, yəni, əlhamdülillah, gəlsin, məzhəblərlə öyrənsin. Əgər kim desə ki, mən fiqh elmini öyrənəcəm, amma hədislə öyrənəcəm. Deyirik ki, sən düzgün yoldan yanaşmayıbsan. Ona görə, bax, qulubdandır. Yəni, həddi aşmaqdandır. Görürsən, kimə hədis qapısı açılır, fiqhi pisləyir. Kimə fiqh qapısı açılır, hədisi pisləyir. Kimə usul qapısı açılır, ərəb dilini pisləyir, nəhvi pisləyir. Kimə nəhv qapısı açılır, usulu pisləyir. Bu hamısı düzgün yəni, mövqe deyil. Düzgün mövqe hər elmin öz yeri var. Bizdə var elm, qayət elmləri, məqsəd elmləri, bir də var alət elmləri. Alət elmləri hansıdır? Hədisin usuludur, fiqhin usuludur. Nəhvdir, sarfdır, bu elmə ərəb dil elmlərdir, bəlağət elmidir, bunlar alət elmlərdir. Hansı ki, sən bu elmlər olanda hədis, fiqh, təfsir, əqidə elmləri, bunlar məqsəd elmlərdir, bunları yaxşı öyrənsən. Fiqh elmini öyrənmək üçün də, qardaş, mütləq məzhəblə öyrənməlisən, məzhəblə getməlisən ki, sonra səndə məzhəblərin sözləri qarışıq düşməsin, amma təəssübkeş olmamalısın. Aydın mı? Ona görə baxsan elə, yəni, hətta misal üçün bəzən deyirlər ki, Şeyx Albani məzhəblərə politik olub, o xata sözdür. O adamlar düzgün Şeyx Albani mənhəcini bilmir. Şeyx Albani öz kitablarında məzhəblərin qoyularını gətirir. Misal üçün, Əhkam-ı Cənəyiz kitabında İmam Əhmədin sözünü, Şafinin sözünü, yəni İmam Məlikin sözünü gətirib orada. Bu nədir? Əgər inkar eləsəydik, gətirir. Və həmçinin məzhəb tək 4 dənə olmayıb. O zaman 4 dənə məzhəb ittiba ondan məzhəb olub. Ondan qabaq Sufyan Sovrinin məzhəbi olub, Avzayinin məzhəbi, Leysi bin Sədin məzhəbi olub. Aydın mı? Bunların hansı məzhəbləri olub. Ona görə inkar eləmək düzgün deyil. Şeyx Albani onların da rəylərini gətirir. Şeyx Albani onların rəylərini də gətirir. Desən getdi. Ona görə Şeyx Albani haqqında kim deyərsə ki, məzhəbləri qabılır, düzgün deyil. Yəni, düzgün mövqədə deyil Şeyx Albani. Şeyx Albani sadəcə məzhəb bax, Şeyx Albani özünü sözü deyir ki, nəhnu lə nuxalifu təqlid. Deyir, biz təqlidə müxalif deyirik. Nəhnu nuxalifu tədiyinu təqlid. Deyir, biz təqlidə yox, təqlidi din etməyə müxalifik. Aydın mı? Yoxsa ki, sən sual soruşursan kimdənsə, sən əslində ona təqlid deyilsən də. O sənə cavabəsi təqlid deyilsən. O görə Şeyx Albani bax, üç kismə bölüb insanları. Deyir ki, alim, müştəhid, iştihad edir, hökum çıxardır. İstixracül əhkəm min ədilləhiyyə. Dəlillərdən hökumlər çıxardır. Bu, müştəhiddir. İkinci var elm tələbəsi. Bu, ittiba edir. Yəni, bu dəlillə bundan ittiba edir. Yəni, bu alimin rəyinə baxır, qaydasına, usuluna baxır. Bu alimin qaydasına, usuluna baxır. Özünə hansı racih gəlir, onu götürür. Hansı haqq gəlir? İttiba edir. Ona elə ittiba. Çünki, yəsən, birincisi ilə ikinci fərqi nədir? Sən birincisi qayda, usul başa düşmür. Təqlidçidir. Yalnız deyir ki, bu məsələ necədir? Ona deyirlər ki, bu məsələ belədir ki, Allah razı olsun, çıxıb gedir. Hər şeyin əməl edir. Ha. Amma elm tələbəsi elə deyil. Demir ki, ha, bu məsələdə filan şeyx nə dedi? Ha, bunu dedi. Elhamdülillah, götürdü, getdi. Elə deyil. Baxır onun rəyinə, baxır onun rəyinə, baxır onun rəyinə, görür bu nə dəlil gətirib, bu hansı, bəlkə biri təxsis eləmir, o təxsis edir. Yəni, bunlar usul elmində öyrənilən elmlər. Aydın mı qardaş? Aydın mı? Aydındır, mən aydınmışam.